Azərbaycan Diplomatik Akademiyasında Business Case müsabiqəsinin final mərhələsi keçirilib. 11 ildir ki, baş tutan bu layihə tələbələrin biznes idarəçilik vərdişlərinin inkişaf etdirilməsini nəzərdə tutur. Amerika Birleşmiş Ştatları təhsilli Azərbaycan Məzunları İctimai Birliği ölkənin qabaqçıl universitetlərini təmsil edən tələbə komandalarının iştirak etdiyi ənənəvi Azərbaycan Business Case müsabiqəsinin final mərhələsini keçirib. Artıq 11 ildir ki keçirilən müsabiqənin əsas məqsədi tələbələrin analitik və təqdimat bacarıqlarının inkişaf etdirilməsi və tələbələrə biznes idarəçilik vərdişlərinin öyrədilməsidir. Bu layihə ölkədə Azərbaycanda biznes təhsili sahəsində ən böyük layihə sayılır. Yəni illər hər il 300-dən çox tələbə 2 ay ərzində intensiv biznes treninglərində iştirak edirlər. Məsələn, bura aiddir maliyyə, idarə etmə, marketing, yəni bir şirkətdə fərqli-fərqli departamentdə işçilər kimi bir simulasiya layihəsidir. Qeyd edək ki, müsabiqədə iştirak etmək üçün ərizə verən 84 komandadan yalnız 18-i final mərhələsinə çıxmağa nail olub. Bütün komandalar 5 həftə ərzində biznes analiz, strategiyanın qurulması, təqdimat etmək bacarığı və digər mövzularda təlimlər keçib. Azərbaycan Business Case müsabiqəsinin qaydalarına uyğun olaraq 4 yarım final qalibi olan komanda birinci yer uğrunda mübarizə məqsədi ilə hakimlər qarşısında öz təhlillərinin təqdimatı ilə çıxış edib. Bizə çoxlu təlimlər keçirildi, biz yenidən prezentasiya eləməli olduq, çox çətin vaxtlarımız oldu. Amma biz ilk gün necə başladıqsa prezentasiyalarımızı maraqlı eləməyə, fərqlənməyə, axırıncı günə qədər elə davam elədik. Nə qədər ciddi olduqsa o qədər də əyləncəli olduq. Qeyd edək ki, final mərhələsinin sonunda qaliblərin adı açıqlanıb və qaliblər pul ilə mükafatlandırılıb. Səidə İntizar qızı, Ramin İsmayılov, Əsmər Nəcməddin qızı, ATV Xəbər.